İndi isə daha ətraflı. Dövlət başçısının təsdiqlədiyi ikinci sosial paket birbaşa olaraq 2 milyon 100 mindən çox vətəndaşın əmək haqqı və pensiyasında ciddi artıma imkan verəcək. Sentyabrın 1-dən ölkədə minimum əmək haqqları 250, oktyabrın 1-dən isə pensiyalar 200 manat olacaq. Bu artımlar üçün dövlət tərəfindən ilin qalan dövrü üzrə 660 milyon manat, növbəti ildə isə illik 2 milyard manat əlavə vəsait ayrılacaq. Minimum aylıq əmək haqqının artırılması haqqında dövlət başçısının sərəncamına əsasən ölkədə minimum əmək haqqının məbləği sentyabrın 1-dən 40%-ə dək artırılaraq 180 manatdan 250 manata çatdırılacaq. Bununla da minimum əmək haqqının məbləği 180 manatlıq yaşayış minimumunu 40% üstələmiş olacaq. Bu, il ərzində dövlət başçısının tapşırığı ilə minimum əmək haqqına edilən ikinci ciddi addımdır. İl ərzində minimum əmək haqqının təxribən 2 dəfəyə yaxın artırılmaqla 130 manatdan 250 manata çatdırılmasına nail olunur. Yeni artımla Azərbaycan minimum əmək haqqının alıcılıq qabiliyyətinə görə MDB ölkələri arasında ikinci yerdə qərarlaşıb. Eləcə də dövlət başçısının 18 iyun tarixli digər sərəncamlarına əsasən müxtəlif qurumlarda çalışanların əmək haqqları sentyabrın 1-dən orta hesabla 20-50% artırılacaq. Onların sırasına müəllimlər, dövlət büdcəsində maliyyələşən bir sıra təşkilatlarda çalışanlar, hərbi qulluqçular və digərləri daxildir. Ümumilikdə ölkədə minimum əmək haqqının müxtəlif sahələrdə işləyənlərin əmək haqqlarının artırılması 1 milyon 350 minə yaxın insanın əmək haqqısının artırılmasına səbəb olacaq. Həmin vətəndaşların 1 milyonu dövlət, qalanları isə özəl sektorda işləyənlərdir. 1 milyon 350 min insanın əmək haqqının artması işte o demək deyil ki, onlar 250 manatdan aşağı əmək haqqında. Xeyr, bu minimum əmək haqqının 250 manat təsbit edilməsi ilə bağlı dövlət idarə etmə sistemində, eyni zamanda özəl şirkətlərdə də müəyyən bir maaş cədvəli, maaş pillələri olur. Alt pillə artdığı anda yuxarı pillələrdə mərhələlərlə hər biri artmalı olurlar. Ona görə də ümumilikdə 1 milyon 350 min insanın əhatə edilməsi muzla işləyən insanlarımızın 80%-nin bu islahat çərçivəsində əhatə olunması deməkdir. Prezident İlham Əliyevin yeni qanunvericilik təşəbbüsü kimi əmək pensiyasının minimum məbləğinin oktyabrın 1-dən 25% artırılaraq 160 manatdan 200 manata çatdırılması təmin ediləcək. Bu artım 660 min pensiyaçını əhatə edəcək. Minimum pensiyanın artırılması birbaşa 660 min insanımızı əhatə edir. Əlavə olaraq 90 mindən artıq insanımız da əmək haqqlarının artımı ilə əlaqədar olaraq pensiyaları artan xüsusi şərtlərlə pensiyaya çıxmış insanlarımızdır. Yəni ümumilikdə pensiya sahəsində aparılan bu islahatda 750 min insanımızı əhatə elədi və bunun illik xərci də 400 milyon manatdan artıqdır ki, bu xərclərdə Dövlət Sosial Müdafiə Fondu tərəfindən ödəniləcəkdir. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev onda dedi ki, əmək haqqı və pensiya artımlarının inflyasiya hər hansı təsiri, ölkəyə əlavə pul kütləsinin daxil olması, pul emissiyasının həyata keçirilməsi gözlənilmir. Dövlət büdcəsindən artan gəlirləri hesabına bu xərclər ödənilir və ümumilikdə bütün xərci məbləğinə nəzər saldıqda onun ümumi daxili məhsuldakı payı və eyni zamanda pərakəndə ticarət dövriyyəsindəki payı yüksək deyil. Ümumilikdə əmək pensiyasının artımı dövlət başçısının təşəbbüsü ilə il ərzində əmək pensiyasının minimum məbləğinin artırılması istiqamətində atılan ikinci mühüm addımdır. Bundan əvvəl də dövlət başçısının qanunvericilik təşəbbüsü əsasında pensiyanın minimum məbləği martın 1-dən orta hesabla 40%-dək artırılaraq 116 manatdan bir sıra kateqoriyalar üzrə isə 80 manatdan 160 manata çatdırılmış, həmin artım ümumilikdə 233 min pensiyaçını əhatə etmişdi. Bu deməkdir ki, il ərzində Azərbaycanda minimum pensiyanın məbləği ümumən 72,4% artırılıb. Beləliklə, dövlət başçısının təsdiqlədiyi ikinci sosial paket birbaşa olaraq 2 milyon 100 mindən çox vətəndaşın əmək haqqı və pensiyasında ciddi artıma imkan verəcək. 5 ay yarım müddətində belə deyək ki, Azərbaycanda 5 milyon 500 min vətəndaşın sosial müdafiəsi güclənib, bu məqsədlərə 2 milyard 101 təxminən 4 milyard manata qədər də əlavə vəsait yönəlibdir. Bu da büdcədən kənarda olan vəsaitdir. Əlavə yığılan vəsaitdir. Prezidentimizin apardığı struktur, şəffaflıq islahatlarının nəticəsində yığılan vəsaitdir ki, yenidən Azərbaycan vətəndaşlarına qaytarılır.
Ekspertlər də hesab edir ki, əmək haqqı və pensiya artımı Prezident İlham Əliyevin uğurlu sosial siyasətinin daha bir mühüm nailiyyəti, dövlət başçısının əhalinin rifahına ardıcıl dəstəyinin əyani göstəricisi, ölkənin sosial inkişafında növbəti ciddi irəliləyişdir. Bu, cəmiyyətdə davamlı inkişafı təmin edir, insan resurslarının potensial güclənməsini təmin edir, eyni zamanda cəmiyyətdə kreativ inkişafı da şərtləndirir. Təbii ki, bütün bunların fonunda Azərbaycanın beynəlxalq imicinin güclənməsinə də, pozitiv imicinin güclənməsinə də təsir edir. Nəzərə almaq lazımdır ki, biz dünyanın bir sıra ölkələrinin mediasında Azərbaycanda son dövrlərdə həyata keçirilən sosial layihələr ciddi müzakirə olunur və bu Azərbaycanın ictimai-siyasi həyatında, iqtisadi həyatında ciddi müsbət dönüş kimi qiymətləndirilir. Ümumilikdə sosial sahədə yeni inqilabi addımlar olan bu artımlar üçün dövlət tərəfindən bu ilin qalan dövrü üzrə 660 milyon manat, növbəti ildə isə illik 2 milyard manat əlavə vəsait ayrılacaq. Yeri gəlmişkən, Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin iclasında minimum əmək haqlarının artırılması və əmək pensiyaları haqqında qanuna dəyişikliklərlə əlaqədar 2019-cu ilin dövlət büdcəsinə ediləcək dəyişikliklər müzakirə olundu. Təkliflər parlamentin plenar iclasına göndərildi. Əli Rzayev, Seyraj Azadoğlu, Nərmin Xəlilova xəbərlər.